Salam uşaqlar, salamlayıram hər birinizi. Bugün də biz sizinlə 7-ci sinif ədəbiyyat dərsliyindən qiymətləndirmə materialı kimi verilən Qavroş əsərinə baxacaq. Qavroş Viktor Hugo'nun əsəridir. Viktor Hugo böyük yazıçı olubdur. İngilis dilində yazıbdır. Bizim ədəbiyyat deyil, xarici ədəbiyyatda. Və Qavroş Səfirlər əsərindən bir parçadır. Bizə ixtisarla verilib. Səfirlər əsəri böyük bir əsərdir. Bu əsərə Qavroşa cizgi filmi də olmalıdır, səhv etmirəmsə qoyub YouTube-da da baxa bilərsiniz buna. Səfirlər əsərini yazıb YouTube-da onun kinosu olmalıdır, ona da baxa bilərsiniz. Yəni Səfirlər əsərini yaşlı dövrün insanlarından inanmıram ki, çox az adam olar oxumasın, inanmıram ki, oxumayan tapılsın. Yəni Səfirlər çox gözəl əsər idi. Kitaba, mütaliyə marağı olan hər bir kəs belə başa düşürəm ki, yaşlı insanlar Səfirlər əsərini oxuyublar. Nənələrdən, babalardan, hətta ana-atalardan soruşsanız, yəqin ki, Səfirlər əsəri haqqında məlumatları olduqlarını deyəcəklər. Deməli, bu əsər böyük bir əsərdir və burada Qavroş adında bir oğlan var. Çox pozitiv oğlandı. Baxmayaraq ki, yaşam tərzi o qədər də qane edici olmasa, bəxş edici olmasa, amma olmasa da yenə deməli, çox pozitiv bir oğlandı. Hər bir həyata sinə gəlməyi bacaran bir uşaqdır. Onun ixtisarda olan həmin hissəni bizə veribdi. Bunu oxuyacaq və bu qiymətləndirmə materialıdır. Təbii ki, bunu oxuyub sizinlə təhlil etməliyik ki, növbəti videoda bunun sizinlə testini çəkək və videosunu, testinin izahını verək. Ona görə də nə etməliyik? Testi etməkdən ötürü diqqətlə işləməliyik. Gəlin başlayaq. Qavroş. Qavroş. Soyuq aprel axşamlarının birində Qavroş adamlarla dolu bir küçədə, böyük bir dərlək dükanının qarşısında soyuqdan büzüşərək dayanmışdı. Nə zaman soyuq aprel axşamlarında? Deməli, bizdən soruşsa ki, hansı fəsildə baş verib bu? Aprel ayı hansı fəsilə düşür uşaqlar? Təbii ki, yaz aylarında baş verib də. Yaz fəslində baş verib də. Aprel aylarında, yəni yaz fəslində baş verib də. Qavroş adamlarla dolu bir küçədə idi. İnsanların içərisində idi və müşahidə etməyi xoşlayır və oturubdu, büzüşür, soyuqdu. Onun boynunda hardansa əldə etdiyi bir şal yaylıq var idi. Boynunda bir yaylıq var idi. Qavroş özündən balaca iki uşağın dəllək dükanına girdiyini gördü. Bunlardan birinin 7, birinin isə 5 yaşı olardı. Deməli, 5 və 7 yaşlı iki uşaq görür. Və bu uşaqlar gəlir, hara girir? Dəllək dükanlar. Bunlardan birinin 7, o birinin 5 yaşı olardı. Onların geyimləri çox köhnə idi. Nə istədiklərini aid etmək olmurdu. İkisi də birdən danışırdı. Baxın, sual düşər ki, nəyə görə o uşaqların danışıqlarını başa düşmək olmurdu? Deyə bilər ki, danışmırdılar, lal idilər, dilləri başqa idi, izah eləyə bilmirdilər, belə suallar qoyar. Xeyr, ikisi də birdən danışdığına görə onların nə dediyini başa düşmək olmurdu. Kiçik uşağı ağlayırdı, böyüyün isə soyuqdan. Deməli, dişləri bir-birinə şaqqıldayırdı. Dəyir bir-birinə belə üşüyürsə, üşüyəndə şaqqıldayır. Dəllək acıqlı-acıqlı onlara tələf çevrildi. Sözlərinə qulaq asmayaraq uşaqları itələyib küçəyə saldı. Və dallarınca dedi, baxın, itələyib küçəyə saldı. Deməli, neynədir? Kobudluq göstərdi. Dəlləyə aid bir xasiyyət bizdən soruşulsa ki, xasiyyətində hansı, deməli, xasiyyətinin hansı bir hissəsi, hansı xasiyyətin hansı bir hissəsi, deməli, büruzə verir özünü, təbii ki, burada nə verir? Kobudluq göstərir, kobudluq. Boş-boş veyillənib, içərini də soydurlar. Neyinir? Boş-boş veyillənib içərinə soydular. Bunu atır küçüyə və desə ki, dəlləyin nitqi, baxın, bu dəlləyin nitqidir. Boş-boş veyillənib içərini soydular. Nitqi nədir? Yəni, onu deyir. Uşaqlar ağlaya-ağlaya yollarına davam edirlər. Bu vaxt göyün üzünü qara buludlar örtür, yağış səpələnməyə başladı. Qavroş özünü onlara yetirib soruşdu. Ay uşaqlar, niyə ağlayırsınız? Gecə yatmağa yerimiz yoxdur, deyə böyük uşaq cavab verdi. Qavroş dedi, elə bu, heç adam da belə boş şey üçün ağlar.
Ay sizi səfehlər, uşaqlara necə müraciət eləyir? Səfehlər deyir. Səfeh nə deməkdir? Əslində ay axmaqlar, axmaq mənasında ama şirin şəkildə deyir də belə kobud yox. Ay axmaqlar deyir. Adam belə boş bir şey üçün ay səfehlər ağlayar. Qavroş onların qayğısına qalan bir adam kimi mehribancasına əlavə etdi. Balaca cırtdanlar, dalımcan gəlin. Bax, balaca cırtdanlar. Deməli, bax, bu diyaloglar Qavroşun nitqidir ki, adam belə boş şey üçün ağlayar, ay səfehlər. Balaca cırtdanlar, dalımcan gəlin. Cırtdanlar da burada əzizləmə mənasında verilir. Baxın, Qavroşun deməli, pozitivliyinə fikir verin siz ki, o necə həyata sinə gəlməyi bacarır və pozitivdir. Uşaqlar ağlamaqlarını kəsib, deməli, Qavroşun arxasınca getdilər. Gedə-gedə Qavroş dəllək dükanına baxdı. Daş ürəkli heyvan, zəhər tuluğu deyə mızıldandı və dəlləyi hədələdi. Baxın, indi bunu da deyər ki, bu dediyi sözü, daş ürəkli heyvan, zəhər tuluğu sözünü Qavroş getdi dəlləyin üzünə dedi. Xeyr, dəlləyin üzünə demədi. Sadəcə mızıldandı, onun dükanına baxdı. Dedi ki, daş ürəkli zəhər tuluğu dedi və mızıldandı. Və deməli, öz-özünə dedi. Və neyinə de o barmağı ilə dəlləyi hədələdi. Bu darvazanın yanından keçəndə soyuqdan titrəyən 13-14 yaşlı dilənçi bir qız gördü. Yazıq tamam çılpaqdır. Al götür deyə o boynundakı yun yaylığı açıb dilənçi qızın arıq çiyinlərinə saldı. Deməli, bax bu da yazıq tamam çılpaqdır deyən deyir. Bu nitqdir. Bu nitqi kim deyir? Təbii ki, Qavroş. Qız təəccüblə ona baxdı və dinməzcə hədiyyəni qəbul etdi. Qavroş isə soyuqdan daha bir çox büzüşdü. Elə bu zaman yağış yenə də səpələməyə başladı. Axı o özü də büzüşə-büzüşə osurmuşdu dükanın qabağında, üşüyürdü. Bu nədir? Yenə də yağış yağır, deyə Qavroş dilləndi. O dilənçi qızın yaylığa bərk-bərk büründüyünü görüb əlavə etdi. Heç olmasa ona isti olar, lap elə bir kürk geyinib. Baxın, qıza baxır ki, təzdən yağış yağır. Deyir, heç olmasa ona isti olar. O deməkdir ki, mənə olmasa da, yəni özü üşüyür axı. Mən üşüsəm də eybi yoxdur. Yəni həm də o qızdır. Deyir, ona isti olar. Lap elə bir kürk geyinib. Kürk nədir? Palto, şubaba, belə bir şey ki, kürk geyinib. Nə deyir? Yəni isti dəyinib. Uşaqlar xırda addımlarla yeyin Qavroşun dalınca getdilər. Yeyin nə deməkdir? Yəni yavaş yavaş. Qavroşun dalınca getdilər. Çörək dükanının yanından keçəndə Qavroş üzünü uşaqlara çevirib soruşdu. Uşaqlar, bugün çörək yemisiniz? Səhərdən heç nə yeməmişik deyə böyük uşaq cavab verdi. Baxın, bax bugün çörək yemisiniz, bu Qavroşun qayğısıdır. Uşaqlara qarşı olan qayğıkeşliyidir. Görünür ata-ananız yoxdur deyə Qavroş soruşdu. Atamız da, anamız da var. Ancaq onların harda olduqlarını bilmirik. Bu uşaqlar deməli yetim değildiler. Bunların ataları, anaları var. Ama harda olduqlarını bilmirlər. Baxın, Qavroş belə biridir. Baxın, şəklini sizin üçün çəkmişəm ki, baxasınız. Qavroş belə bildi. Görürsünüz necə üzündə pozitivliyi var Qavroşun. Budur Qavroş. Oy, bağışlayın. Aha, baxın, Qavroş budur. Görürsünüz üzündə necə pozitivliyi var Qavroşun. Pozitivdir. Qarşıda gedir. Görürsünüz boynundakı şalı, dilənçiyə verdiyi şaldır. Bu da iki uşaqdır. Biri 7, yəqin ki bu biraz böyük görsənir. Bu tərəfdəki uşaq. 7-5 yaşlarında iki uşaqdır. Görürsünüz Qavroş özü belə ayaq yalındı. Ama onunla belə nə var üzündə? Üzündə gülüş var. Pozitivdir. Görürsünüz o həyata sinə gəlir, həyatın çətinliklərinə dözməyi bacarır. Boynundakı şalı qıza verir. Özü ayaq yalındı. Soyuq aprel günləridir. Deməli özü titriyir. Aprel yağışları olan bir vaxtı, yaz yağışıdır. Üşüyür, amma neyniyir? Ondan belə həyata sinə gəlməyi bacarır və iki uşağa da yə çıxıb onları özünlə götürüb aparır. Daha sonra dalına qayıdağın mövzumuzun harada qaldıq? Başlayağın.
Demək, ata-ananızı itirmisiniz. Bəs bilmirsiniz hara gediblər? Bu yaxşı deyil uşaqlar. Başsız qalmaq axmaqlıqdır. Neysə, hər halda bir şey yemək lazımdır. Deməli, nə olur olsun deyil, yenə də bir şey yemək lazımdır. Görürsünüz necə belə, deməli, həyatı böyük insanlar kimi, həyatı görmüş insanlar kimi necə məsləhətlər verir. O artıq heç bir söz soruşmadı. Yurtsuzluq küçə uşağı üçün adi bir hal idi. Yurtsuzluq qavroş da nədir? Küçə uşağı da küçədə yaşayır. Yurtsuzluq nədir? Yəni evsiz, eşiksiz qalmaq. Qavroş dayandı və səylə şalvarının cibini axtarmağa başladı. Nəhayət sevinclə başını qaldırıb dedi. Səylə, yəni çox çalışdı, belə bir canfəşanlıqla axtarır ki, görsün nəsə tapır mı. Uşaqlar, sakit olun, bu saat yaxşıca şam edəcəyik. O pulu cibindən çıxartdı və uşaqları itələyib çörək dükanına saldı. Pulu dükançıya verib ağır-ağır dedi. Çörək ver, üç yerə böl. Axı biz üç nəfərik. Dükançı uşaqlara nəzər salıb istədi ki, onlara qara çörək versin. Ancaq Qavroş acıqla dedi. Qavroş deyir, acıqla dedi. Niyə acıqlan deyir Qavroş? Niyə acıqla danışır bax o dükançıyla? Çünki onlar rəhimsiz. Onlarda görürsünüz dəllək kobudluq elədi. Bu fikirləşir ki, girib biz bundan pulsuz çörək alsaq, bizə də kobudluq eləyəcək, verməyəcək. Ona görə onların deyir, hər hərənin öz dili var da, hərəsi ilə öz dilində danışır. Ağ çörəkdən ən yaxşısından kəsin. Mən onları qonaq edirəm. Mən onları deyir, qonaq edirəm. Ayağı yalındı, üşüyür deyir, amma mən onları qonaq edirəm. Gör necə qonaqpərvərdir. Dükançı gülümsədi və maraqla uşaqlara baxmağa başladı. Qavroş incimiş halda ona dedi. Niyə gözlərini bizə zilləmişsiniz? Elə bilirsiniz, balacayıq, deyir, bax, bu, yəni, görürsünüz, yenə deyirəm, həyatı görmüş bir insan kimi danışır. Elə ki, çörək kəsildi, Qavroş uşaqlara dedi, hə, indi yeyin. Qavroş uşaqların böyüyünü, deməli, böyüyünü ürəkləndirmək üçün çörəyin böyük parçasını ona verdi. Özünə isə ən kiçik parçanı götürdü. Hər üçü ac idi. Qarnı, deməli, qapının qabağında dayanıb acgözlüklə çörəyi yedilər. Necə yedilər acgözlüklə? Niyə? Çünki üçü də acından ölür. Çörəkçi də acıqlı-acıqlı onlara baxırdı. Necə baxırdı? Acıqlı-acıqlı. Görürsünüz, yəni kobudluğu, çörəkçi də burada kobuddur. Görürsünüz, çörəkçi də rəhimsizdir. Acıqlı-acıqlı baxır, rəhimsizdir. O pulu götürməyə də bilərdi. Çünki görür uşağın ayağı yalında. Çünki uşaq, amma əksinə o hələ qara çörəyini, ağ çörək yerinə onlara sırmaq istəyir. Çünki uşaqdan qapının qabağında, uşaqlar qapının qabağını kəsmişdilər. Yəni, niyə qapının qabağını kəsmişdilər? Yəni, gəlib gedən girməyə mane olurlar. Qavroş dükançının narazılığını duyaraq dedi, gəlin küçəyə çıxaq. Gör necə diqqətli uşaqdır Qavroş ki, dükançının narazılığını belə duyur, hiss eləyir. O deməsə də o hiss eləyir ki, o narazıdır və uşaqlara deyir ki, gəlin küçəyə çıxaq. Deməli, küçədə yaşasa da məsuliyyəti var mı Qavroşun məsuliyyəti? Var. Sonra məsuliyyəti var. Sonra qayğı göstərə bilir mi? Qayğı göstərə bilir. Diqqətli değil mi? Diqqətlidir. Sonra rəhimlidir. Rəhimlidir. Pozitivdir. Həyata baxışları yüksəkdir. Yəni bunu davam elətdirmək olar. Görürsünüz, yardımsevərdir. Görürsünüz, öz boynundakı şalı dilənçi bir qıza verdim. Əsər sizinlə bu şəkildə təhlil etdik, düzdür mü? Mən inanmıram ki, bu əsərdə kimsə nəyisə başa düşməsin. Yəni bu əsərdə başa düşülməyən heç nə yoxdur. Hamı başa düşdü yəqin ki. İndi istəyirəm ki, bu əsəri sizinlə görürsünüz, qavroş. Baxın necə pozitiv uşaqdır. Və bu uşaq da görür, çörək yediyi üçün sevinir. Çörək alır, verir onlara. Və ən böyük, baxmayaraq içdən də böyük özüdür, amma ən böyük deməli, çörək dilimini verir böyük uşağa. Və ən kiçiyini özü yiyir. Deməli, uşaqlara bir ata-ana qayğısı ilə yanaşır, qayğı göstərir. Gəlin indi sizinlə növbəti deməli, videomuzu çəkək və orada bu artıq bu qiymətləndirmə materialının testini işləyək. Bu qədər.
Ümidvaram ki, bəyəndiniz, başa düşdünüz Qavroşu və sevdiniz bu əsəri. Ümid edirəm ki, böyüyəndə mütləq bu əsəri oxumağa cəhd eləyəcəksiniz. Qabaqdan yay gəlir, yay tətilində əsəri oxumağı sizə məsləhət görərdim. Çox gözəl bir əsərdir. Bu qədər, paylaşmağı unutmayın. Abunə yadınızdan çıxmasın. Mütləq abunə olun. Zvanok işarəsi var orada. Abunə olun və fikirlərinizi yorumlarda gözləyirəm.